Ukrayna Vojvodina komandasının futbolcularına qələbə kazandırmışdı. İstər-istəməz bu gün olimpik komandası meydançıya yalnız və yalnız qələbə əzmi ilə çıxıb və komandanın əsas məqsədi bugünkü görüşdə özünə lazım olan nəticəni qazanaraq növbəti mərhələyə vəsiqə qazanmaqdır. Şübhəsiz ki, bunun üçün iki növbədə qələbə qazanmaq lazımdır. Ən azı bizə 1-0-lı hesablı qələbə də təmin edir. O halda ki, belə olan halda komandalar əlavə vaxtda oynayacaqlar. Ancaq əlbəttə ki, biz çox istərdik ki, olimpik komandası elə bu oyunun taleyini 90 dəqiqəlik mübarizədə həll etsin və növbəti mərhələyə vəsiqə qazansın. Usim Uduka olimpik komandasının Nigeriyalı futbolçusu topu yan xəttdən oyuna daxil etdi. Ramin Quliyev olimpik komandasının yeni transferi. Əvvəllər Bakının Dinamo, sonradan Bakının inaldılı Bakı komandasının, həmçinin Neftçi komandasının şərəfini qoruyan bir futbolçudur. Ramin Quliyev bu ildən etibarən, tutuşundan etibarən olimpik komandasının şərəfini qoruyur. Olimpik komandasının hücumu top meydançana tərk edir və indi Serbiya futbolçuları, Vojvodina komandasının futbolçuları topu yan xəttdən oyuna daxil edəcəklər. Bugünkü görüşü Macaristandan olan hakimlər briqadası idarə edir. Baş hakim Şandır Sabo, ona kömək edirlər. Yan xətt hakimləri Zolt Atilla Şpisiak və Girk Ring. Dördüncü hakim Zoltan İvanidir. Görüşün hakim inspektori Jans Karlsen, UEFA nümayəndəsi isə Galiana Tagaribrielledir. Qeyd edim ki, hakim inspektor Danimarkanın, UEFA nümayəndəsi isə Maltanı təmsil edir. Olimpik komandasının baş məşqçisi təcrübəli mütəxəssislərimizdən olan Əskər Abdullayev hazırda ekranlarınıza qədər məşqçilik kariyerasına Şafak komandasında başlayıb. Əskər Abdullayev uzun müddət bu komandanın baş məşqçisi olub, sonralar Bakı klubunda çıxış etdi, Bakı klubunda məşqçi kimi fəaliyyət göstərdi və hazırda olimpik komandasının baş məşqçisidir. Əskər Abdullayev, Usim Nuduka topu Roman Axalkasiyə vermişdi. Axalkasiyə yerindən topu Nuduka verir. Təhlan Əhmədov, olimpik komandasının təcrübəli futbolçusu, uzun ötürməklə topu komanda yoldaşına Axalkasiyə istiqamətini ötürdü. Hazırda top hələ də Axalkasiyalı Gürcüstanlı futbolçu olimpik üçün oyun gücdən zərbə qazandı. Bu epizodda əsl peşəkara xas bir hərəkət etdi Roman Axalkasiyə və gücdən zərbəni olimpik komandasının futbolçuları yerinə yetirəcəklər. Bəşir Müqədi gücdən zərbəni yerinə yetirdi. İndi rəqibin qapısı qarşısında ilk təhlükəli vəziyyəti yaratdıq. 6 nömrəli oyunçumuz Dos Santos Alves Claudiano, Braziliyalı futbolçu, qapıya doğru zərbə endirdi. Doğrudan da yaxşı bir vəziyyət idi. İndi epizodun təkrarından da bunu görürük. Bəli, qapıçı çıxışda səhvə yol vermişdi. İndi bu epizoddan istifadə etmək olardı. Amma nə etmək olar? Top qapıdan keçmir, hücumlara davam etdirmək lazımdır. Ruhdan uçmək lazım deyil. Bu oyunda vurulacaq hər hansı bir erkən qol olimpikə doğrudan da böyük üstünlüyü qazandıracaq. Azərbaycan klubları bu il Avrokuboklarda yaxşı nəticələr əldə etdilər. Bu ilk növbədə Bakının Neftçi komandasının UEFA Intertoto kubokundakı çıxışı ilə bağlı oldu. Neftçi komandası klublarımız arasında Avrokuboklarda ilk oyun keçirən komandamız oldu. Intertoto kubokunda ardıcıl 2 mərhələ keçdi. İlk mərhələdə Slovakiyanın Nitra komandası, daha sonra Belçikanın məşhur Germinal komandası Neftçi komandasının qurbanları sırasında oldu. Və təəssüf ki, Neftçi komandası yalnız və yalnız UEFA kubokuna bir addım qalmış mübarizəni dayandırdı. Rumuniyanın Vasiliu komandası ilə iki oyunun nəticəsinə görə növbəti mərhələyə, daha doğrusu UEFA kubokuna vəsiqə qazanan komanda Rumunlar oldu. Ancaq doğrudan da komandamızın bu oyunlarda göstərdiyi əzimkarlığı, usta oyununu qeyd etmək lazımdır. Neftçi komandası doğrudan da azarkeşlərimizə böyük sevinc bəxş etdi, əsl futbol sevinci bəxş etdi. Bakıda keçirdiyi oyunların heç birində Neftçi futbolçuları rəqib komandaya boyun əymədilər və bütün oyunlarda qələbə qazandılar. Və qeyd etmək lazımdır ki, Neftçinin bütün oyunlarında Respublika stadionu ağzına qədər dolu oldu. Bu stadiona gələn çoxsaylı futbol azarkeşləri, 30-35 minə yaxın futbol azarkeşləri
Azərbaycan futbolunun flagmanının gözəl qələbələrinin şahidi oldular və Neftçinin bu uğurunu daha sonra Inter komandası da davam etdirdi. Inter komandası bu stadionda Makedoniyanın Rabotniçi komandası ilə görüşdə gol vura bilməsə də təkrar oyunda böyük əzmkarlıq göstərərək Rabotniçi komandasını Çempionlar Liqasının ilkin təsnifat mərhələsində adladı, keçdi və daha sonra ikinci təsnifat mərhələsində də Partizan klubu ilə Avropanın ən məşhur klublarından olan Partizan klubu ilə görüşdə də Azərbaycan çempionu yaxşı oyun nümayiş etdirdi, hesabda geridə olmasına baxmayaraq ikinci hissədə Inter komandasının doğrudan da sərgilədiyi oyun, göstərdiyi oyun böyük azarkeş ordusunun eyni zamanda futbol mütəxəssislərinin ürəyincə oldu və komandamız Bakıda Partizanla eşleşə oynadı. 1-1 hesablı nəticə əlbəttə ki rəqib üçün təkrar oyunda daha böyük şans yaradır, ancaq inanmaq istərdik ki Serbiyadakı görüşdə də Inter komandası yaxşı nəticə göstərəcək və növbəti mərhələyə vəsqə qazanan komanda olacaq. Və arzu edərdik ki komandalarımızın Neftçinin Interin uğurlarını UEFA kubokunda çıxış edən Olimpik və eyni zamanda Xəzər Lənkəran klubları da davam etdirsin və qeyd edim ki Xəzər Lənkəran komandası da Olimpiklə paralel olaraq bu gün UEFA kubokunda ilkin təsnifat mərhələsinin görüşünü keçirəcək. Xəzər Lənkəran Polşada Poznan şəhərinin yerli Lech komandası ilə qarşılaşacaq. Bu görüş Bakı vaxtı ilə saat 23:45-də başlayacaq və biz bu oyunda Xəzər Lənkəran komandasına uğurlar arzulayırıq. Arzu edirik ki Xəzər Lənkəran komandası da baxmayaraq ki Bakıda Lech komandasına minimal hesabla məğlub oldu, ancaq bu qarşılaşmada mərhələ adlamasa belə ən azı özünə layiq futbol nümayiş etdirəcək. Hazırda Serbiyadan gələn futbol azarkeşləri ekranlarınıza gəldi. Bu isə Olimpikin Gürcüstanlı legioneri Roman Axalkatsidir. Bu mövsümdən etibarən komandaya cəlb olunmuş bir futbolçudur və hazırda topu yan xəttdən oyuna daxil etdi. Olimpik komandasının futbolçuları fair play ənələrinə uyğun olaraq topu meydandan çıxartdılar və hazırda rəqib komandanın futbolçuları out açını yerinə yetirəcəklər. Bir qədər Vojvodina komandası haqqında məlumat verin. Bu komanda Serbiyanın adlı sanlı klublarından biri 1914-cü ildə yaradılıb. İndi Serblərin bu hücumu başa çatsın. Daha sonra mən söhbəti davam etdirəcəyəm. Bəli, bu epizodda komandamızın müdafiəçisi Ramin Quliyev, 17 nömrəli futbolçu Ramin Quliyev yaxşı oynadı və topu meydandan çıxartdı. İndi Serblər, Vojvodina komandasının futbolçuları küz zərbəsi ilə topu oyuna daxil edəcəklər. 1914-cü ildə yaradılıb, bir qədər əvvəl qeyd etdim. Vojvodina komandası da Serbiyanın ən adlı-sanlı klublarından biridir. İndi qapçımız bir qədər tərəddüd etdi. Gec irəli çıxdı. Bununla belə təhlükəli vəziyyət sovuşdu və hazırda Vojvodina komandası out atışı ilə hücumunu davam etdirəcək. Vojvodina komandası, Vojvodina adı gələndə ilk növbədə məşhur serb futbolçusu Siniša Mihajlovićin adı yada düşür. Bəli, Vojvodina komandası Mihajlovićin doğma klubu olub, uzun illər bu komandanın şərəfini qoruyub və ilk atsanını da məhz bu klubun heyətində oynayarkən qazanıb. İndi komandamızın qapısı qarşısında təhlükəli vəziyyət yaranır, top qapıdan keçə bilər və indir Rauf Mehdiyev komandamızı qoldan xilas etdi. Bəli, qoldan çox təhlükəli bir vəziyyət yaranmışdı, adi bir vəziyyətdə Olimpik komandasının futbolçuları və müdafiə xətti özünü itirdi. Epsonu təkrarda diqqət yetirək. Rəqib komandanın iki futbolçusu ardıcıl zərbələrlə Rauf Mehdiyevi sınağa çəkdi və indi qapçımızın doğrudan da ustalığını qeyd etmək yerinə düşər. İlk oyunda da Rauf Mehdiyev çox gözəl oyun göstərmişdi və Serb mətbuatının da həmin oyunda komandamızın heyətində ən yüksək bal verdiyi futbolçu da məhz Rauf Mehdiyev olmuşdu. Bu epizodda da Rauf Mehdiyev çox yaxşı oyun nümayiş etdirdi və zədələndi. İndi komandamızın tibbi yardım briqadası Rauf Mehdiyevə öz yardımını göstərir. Hər şey yaxşıdır. Rauf Mehdiyev oyunu davam etdirə biləcək. Yenidən Vojvodina komandası topu yan xəttdən oyuna daxil etməyə hazırlaşır. Oyunun artıq 11 dəqiqəsi geridə qalıb, 12-ci dəqiqədik. Olimpik komandası rəqibin qapısı qarşısında bir təhlükəli vəziyyət yaradır. Həmin epizodda Claudiano Dos Santos dəqiq baş zərbəsi vura bilmədi. Və bir epizodda da 11-ci dəqiqədə Vojvodina komandası qapımız qarşısında təhlükəli vəziyyət yaratdı. Qapıya doğru daha bir zərbə endirildi, ancaq təhlükəli deyil. İlk dəqiqələrdən qarşılıqlı hücumlar şəraitində keçir oyun. Bir epizodda Olimpik komandası fərqlənə bilərdi, digər bir epizodda isə daha təhlükəli bir vəziyyətdə Rauf Mehdiyev
kolay imkan vermədi. Komandamızın 44 nömrəli oyuncusu Rauf Mehdiyev Azərbaycanın ən təcrübəli qalkiperlərindən biri sayılır. Azərbaycanın milli komandasını da milli komandasının üzvlərindən biridir Rauf Mehdiyev. Hazırda topu oyuna daxil edəcək. Vojvodina komandasının Avrokuboklarda böyük təcrübəsi var. Konkret olaraq bu komanda 1966 və 1989-cu illərdə ələ keçmiş Yugoslaviya çempionatının qalibi olub. Eyni zamanda Avrokuboklarda ən yüksək nəticəsi 1967-ci ildə baş verib. Həmin ildə Vojvodina komandası o vaxtlar ələ Çempionlar Kuboku adlanan yarışda hazır ki, Çempionlar Ligasında 4-də 1 finala qədər yüksəlmişdi və həmin 4-də 1 finalda komandanı Şotlandiyanın məşhur Celtic komandası mübarizədən kənarlaşdırdı və qeyd edim ki, həmin il Celtic komandası Çempionlar Kubokunun qalibi oldu və sonradan Celtic'in futbolçuları mətbuata müsahibələrində belə açıqlama verirdilər ki, məhz həmin mövsümdə Çempionlar Kuboku turnirində onlar üçün ən çətin rəqib məhz Vojvodina komandası olmuşdu. Son illər düzdü Serbiya çempionatında o qədər də böyük uğurlar əldə edə bilməyib Vojvodina komandası, ancaq hər halda hər mövsüm Serbiya çempionatında ən iddialı klublardan biri sayılır. Ümumiyyətlə, keçmiş Yugoslaviya adı gələndə, hazırda isə Serbiya futbolunun adı çəkiləndə ilk növbədə iki komandanın adı ön planda olur. Bunlar isə heç şübhəsiz Crvena Zvezda və Partizan komandalarıdır. Crvena Zvezda Avropada daha məşhur klublardan sayılır. Bu komanda bir dəfə Çempionlar Kubokunun qalibi olub. Ümumiyyətlə, Avropada ən adlı sanlı komandalardan biri sayılır. Və Azərbaycanın Neftçi komandası bir dəfə Crvena Zvezda klubu ilə Avrokuboklarda qarşılaşıb. UEFA Kubokunun ilkin təsnifat mərhələsində Bakıda keçirilən görüşdə Neftçi komandası rəqibinə 2-3 hesabı ilə məğlub oldu. Baxmayaraq ki, həmin görüşdə 2-0 hesabı ilə irəlidə idi. Serbiyadakı qarşılaşmada isə Crvena Zvezda komandası 1-0 hesabı ilə qalib gəldi. Oyunun ilk dəqiqələrində üstünlük Olimpik komandasının tərəfində idi. Hazırda isə artıq 5 dəqiqəyə yaxındır ki, Vojvodina komandası əsasən meydanın Olimpikə aid olan hissəsində hücumlarını təşkil edir. Ardıcıl olaraq bir neçə epizodda gücdən zərbələr yerinə yetirib və bu hücumlar, qeyd edim ki, Olimpik komandasının müdafiə xətti üçün çox çətinliklə soğuşdurulur. İndi təhlükəli əks hücum təşkil edə bilərik. Xutsişvilinin ötürməsi dəqiq alınmadı və top meydandan çıxdı. İndi Olimpik komandasının futbolçuları topu yan xəttdən oyuna daxil edəcəklər. Ramin Quliyev top yenidən müdafiəçimizdə qalır. Bununla belə Haşim bildirir ki, qayda pozuntusu var. Qayda pozuntusu var və Olimpik komandası cərimə zərbəsini yerinə yetirməlidir. Təhlan Əhmədov və Ramin Quliyev hazırda topun kənarındadır. Sergey Lashinkov Xutsişvili ilə oynadı, ancaq Xutsişvilinin ötürülməsi dəqiq alınmadı. Olimpik komandasının bugün oyun sxemi haqqında sizlərə bir qədər məlumat verim. Komanda çox güman ki 4-4-2 taktiki sxemindən istifadə edir. İlkin oyunda ...3-5-2 sxemindən istifadə etmişdi. İlərdə çox güman ki bir hücuma meyilli yarım müdafiəçi və bir hücumçu ilə çıxış edir Olimpik komandası və bugün isə istər-istəməz komanda qələbə qazanmalıdır. Qələbə qazanmağa borcludur. Ona görə də meydançıya Əsgər Abdullayev 2 hücumçu buraxıb. Bunlar Leandre Gomes və Mikhail Xutsişvilidir. Gürcistanlı futbolçu Braziliyalı hücumçu ilə bərabər bu mövsümdən etibarən Olimpik komandasının heyətinə cəlb edilir. Ümumiyyətlə, Olimpik komandasının heyəti Azərbaycan çempionatı başa çatdıqdan sonra, bütün mövsüm başa çatdıqdan sonra çox dəyişildi və komandanın bir sıra aparıcı futbolçuları heyəti tərk etdi. Demək olar ki, komandanın 80-90% dəyişilib, heyət yenidir və ona görə də bu heyətlə Avrokuboklarda mübarizə aparmaq da o qədər də asan deyil. Ancaq inanaq ki, Əsgər Abdullayev həmişə olduğu üçün yenə də mübariz bir kollektiv yaradı və bu kollektiv bugünkü qarşılaşmada Azərbaycanın futbol azarkeşlərinə qələbə sevinci bəxş edəcək. Müdafiə xəttində
Usim Enduka, Sergey Lashenkov, Tellan Ahmedov ve Ramin Guliyev'den ibaret dörtlük mübarizə aparır olimpik komandası niyyətində. İndi ötürmə dəqiq alınmadı. Buna baxmayaraq olimpik komandasının futbolçusu öz səhvini düzəltdi. Müdafiədə Ramin Guliyev etibarlı oynayır və top meydanından çıxır. İndi serbiyalı futbolçuya topu əli keçirməyə imkan vermədi Ramin Guliyev. Vojvodina komandasının futbolçuları tələsmirlər. İlk dəqiqələrdə onlar bir qədər ehtiyatlı oyun nümayiş etdirirlər. Bu da təbiidir, çünki ilk oyunda Serbiya təmsilçisi minimal hesabla qələbə qazanıb və ən azı bu iki görüşdə keçəni qoruyub saxlamaq, qapılarını toxunulmaz qoruyub saxlamaq onların ən ümdə, ən birinci vəzifələridir. Komandamızın növbəti hücumu yarımçıq qalır. İndi bu epizodda olimpik komandasının futbolçusu bir qədər tez tərpənsəydi daha yaxşı olardı. Daha effektli allardı, ancaq o biraz hücumu səngetdi. Bu da daha sonradan həmin futbolçunun yerə yıxılması ilə nəticələndi. Təlvan Əhmədov həmişə olduğu kimi rəqib komandanın hücumunun qarşısını kəsir. İndi oyunun tempi ümumiyyətlə bir qədər yüksək deyil. Hər halda futbolçularımız bir qədər tempi aşağı salmamağa çalışmalıdırlar. Çünki Serbiya futbolçularının da əsas istəyi bundan ibarətdir ki, oyunun ilk dəqiqələrdən tempi aşağı düşsün. Onlara da elə bu lazımdır. Usim Enduka, futbolçuları milli komandamızın da futbolçularından biri, milliləşmiş legioner. Artıq 3 ilə yaxındır ki, olimpik komandasının şərəfini qoruyur və cərimə zərbəsini yerinə yetirdi. Vojvodina komandasının hücumunu izləyirik. Vladimir Vukayloviç top meydandan çıxır. Dedim ki, Vojvodina komandasının heyətində hücum xəttində iki məşhur futbolçu yer alır. Bunlardan biri Serbiya futbolunun tanınmış simalarının biri hesab olunur, Miodrag Pantelic. Vaxtilə Serbiya komandasında heyətinə cəlb olunmuş bir futbolçudur. Digəri isə Makedoniya milli komandasının üzvü Vladko Grazdanovskidir. Romano Halkasi topu itirir. Qayda pozuntusu var. Qayda pozulur. Rəqib komandanın 8 oyuna futbolçu Vladimir Vukayloviç indi yerdə qalıb. Sergey Lashenkov olimpik komandasının Moldovalı futbolçusu qaydanı pozan oyunçu idi. Futbol üzrə Moldova milli komandasının üzvüdür Sergey Lashenkov və bu ildən etibarən olimpik komandasının heyətində çıxış edir. Serblər tələsmirlər və Vojvodina komandasının futbolçuları sakit tərzdə hücum qurmağa çalışırlar və imkan düşdükcə əlbəttə ki, əks hücumlarda olimpik komandasının qapısı qarşısında təhlükəli vəziyyətlər yaratmaq istəyirlər. İndi meydanın mərkəzində hər iki komandanın futbolçuları tez-tez topu itirirlər. Bu isə istər-istəməz oyunun tempini aşağı salan məqamlardan biridir. Növbəti ünvansız ötürmə. İndi hücum xəttimiz bir qədər dişsiz görünür olimpik komandasının heyətində. Hücum xəttində çıxış edən futbolçular Leandre Gomes və Mikhail Kutsişvili bir qədər fəal olmalıdırlar. Növbəti qayda pozuntusu Romano Halkatsi ekranlarınıza gəlir. Gürcüstanlı futbolçu Azərbaycandakı kariyerası əsasən Yevlaxın Karvan komandası ilə bağlıdır bu futbolçunun və bu mövsümdən etibarən olimpikin heyətinə cəlb edilib. İndi irəlidə yalnız olimpik komandasından Leandre Gomes qalıb və olimpikin digər futbolçuları isə müdafiə xəttinə çəkiliblər. Halkatsi, Leandre Gomes. İndi Mariam Çoruzi top uğrunda mübarizə apardı ancaq top meydanı tərk etdi. Vojvodina komandasının futbolçuları da alt açını bir qədər dəqiq yerinə yetirə bilmədilər və hazırda Usim Enduka 3 nömrəli futbolçumuz müdafiəçi alt açısını yerinə yetirir. Leandre Gomes istiqamətinə ötürülmüşdür bu ötürmə. Hazırda komandamızın hücumu davam edəcək. Ancaq rəqib komandasının müdafiəçiləri yenə də
Olimpik'in kəsərli hücum qurmasına imkan vermirlər. Və gördüyünüz kimi sakit tərzdə oynamağa çalışırlar. Olimpikli futbolçuların bir qədər irəli getmələrinə və geridə boşluq yaratmalarını istəyirlər. Vojvodina komandasının futbolçuları. İndi xətlər arası əlaqənin bir qədər zəif olduğu nəzərə çarpır Olimpik komandasında və məhz oyunun gedişində bunu düzəltmək lazımdır. Xalqatsi rəqib futbolçunun topu ələ keçirməsinə imkan vermədi və hücumun gelişində hakim təhlükəli oyun qeydə aldı. Usimenduka. Ramin Guliyev. Oyundan kənar vəziyyət bir qədər əvvəlki epizodda qeydə alınmışdı. Təkrar epizodda biz bunun şahidi olduq. Qayda pozuntusu. Və indi futbolçumuza sarı vərəqə göstəriləcək. Hakim Ramin Guliyevi yanına çağırdı və görüşdə ilk sarı vərəqə Olimpik komandasının 17 nömrəli futbolçusu Ramin Guliyevə göstərilir. Bir qədər ehtiyatlı olmaq lazımdır. Əlbəttə, heç bir səbəb olmadan, heç bir əsas olmadan indi Ramin Guliyev rəqib futbolçuya qarşı köbürlük etdi və hakim də dərhal onu sarı vərəqə ilə cəzalandırdı. Görüşün artıq birinci hissəsinin demək olar ki, yarısı geridə qalıb, 23-cü dəqiqədə başa çatır, 24-cü dəqiqə başlayır, hesab isə açılmayıb. Olimpik Vojvodina görüşündə hesab açılmayıb. UEFA Kubokunun ilkin təsnifat mərhələsinin qarşılaşması, rəqib komandanın baş məşqçisi Dragalyub Bekvalaç, eyni zamanda Əsgər Abdullayev ekranlarınıza gəldi. Yəni gəlmişəm, baş məşqçilər haqqında onların da oyundan əvvəl fikirləri, açıqlamaları çox maraqlı idi. Vojvodina komandasının baş məşqçisi Dragalyub Bekvalaç oyundan əvvəl keçirdiyi mətbuat konferansında Olimpik komandası haqqında xoş sözlər söylədi və bildirdi ki, ilk oyunda onlar doğrudan da böyük hesablı qələbə qazanmaq əzmində idilər, ancaq bunu bacarmadılar və bunu bacarmamalarının səbəbi Olimpik komandasının göstərdiyi oyun oldu. Və təkrar oyunda onlar mümkün qədər ehtiyatlı oynamağa çalışacaqlar. Olimpik komandasından istənilən anda sürpriz nəticə gözləməyə dəyər və ona görə də Serbiya təmsilçisini əsas təmin edən nəticə, Bakıdakı görüşdə əsas təmin edən nəticə məhz PÇÇ olacaq. Bir daha xatladım bu sözləri Vojvodina komandasının baş məşqçisi Dragalyub Bekvalaç oyun ərəfəsi keçirdiyi mətbuat konferansında bildirib. Ondan fərqli olaraq Olimpik komandasının baş məşqçisi Əsgər Abdullayev Bakı qarşılaşmasında yetirmələrindən gözəl oyun hücum futbolu göstərəcəklərinə əmin olduğunu bildirib və bugünkü qarşılaşmada Əsgər Abdullayev heç bir vəclə müdafiədə oturmayacaqlarını qeyd edib, çünki istənilən anda Olimpika bugünkü qarşılaşmada ancaq və ancaq qələbə sərf edir. Və yenə deyirəm, əgər erkən dəqiqələrdən Olimpik komandası qol vura bilsəydi, komandamızın həm psixoloji durumu, eyni zamanda oyundakı durumu qat-qat yaxşılaşacaqdı. Ancaq lap bunu etmədikdə belə istənilən an Olimpik komandası hesabı açsa, qarşıdakı dəqiqələrdə rəqib üçün çox çətin olacaq. Olimpikin etibarlı müdafiə xətti var və qeyd edim ki, ötən ildən Olimpik komandasının bir çox xətlərində həm hücum xəttində, həm yarı müdafiə xəttində bir çox dəyişikliklər qeydə alındı. Ancaq yeganə dəyişilməyən mövqe məhz müdafiə xəttidir. Müdafiə xəttində komanda əsas aparıcı futbolçularını saxlaya bilib. Yalnız bir oyunçu, Elvin Əliyev, komandanın aparıcı müdafiəçilərindən biri klubunu dəyişib. Elvin Əliyev bildiyiniz kimi gələn mövsümdən Bakının eyni adlı komandasının şərəfini qoruyacaq və yeganə problem də məhz bu cinahla bağlı idi ki, indi həmin cinahda, Elvinin cinahında məhz Ramin Guliyev Olimpik komandasının yeni transferi çıxış edir. Təvan Əhmədov, Ramin Guliyev komandamız indi cinahlardan bir qədər az istifadə edir. Bu da istər-istəməz bu mövqələrdə çıxış edən futbolçuların bir qədər fəal olmamaları ilə əlaqədərdir. İlk növbədə Roman Axalkatsi və
Bəşir Müqaydi ilə bağlıdır. Cinahlarda yer alan futbolçular bir qədər fəal olmalıdırlar. Rəqib komandanın qapıçısı George Babalş topu qüvvətli zərbə ilə oyuna daxil etdi. Hazırda meydanın mərkəzində hər iki komandanın futbolçuları arasında fərdi mübarizələr gedir. İndi olimpik komandası topu özündə saxlamağa çalışmalıdır və növbəti hücum qurmalıdır. Ramana Xalkatsi Dos Santos Klaziona Alves Sergey Lashenkov hücumun cinahını dəyişir. Ramin Guliyev bir qədər indi ləng davranırlar komandamızın futbolçuları. Yenidən Lashenkov geriyə Tərlan Əhmədova Marian Çoruzi Kutsisvili ötürməsi top meydanından çıxır. Xalkatsi indi yan xəttdən topu oyuna daxil etdi. İndi təhlükəli hücum təşkil etmək olar. Lakin son anda Xuçişviliyə top çatmadı və Vojvodina komandasının futbolçuları topu ələ keçirirlər. İndi müdafiədə bir qədər diqqətli olmaq lazımdır. Hər an rəqib təhlükəli əks hücum təşkil edərək Olimpikin qapısı qarşısında qol vəziyyəti yarada bilər. Və gördüyünüz kimi yenidən Olimpik komandasının sürətli hücumu. Lashenkov qapıya doğru zərbə. Rəqib komandanın qapısı topu qapıdan keçməsinə imkan vermədi. Daha bir zərbə. Top müdafiəçiyə dəyir. Olimpik komandasının hücumu davam edir digər cinahdan. Bəşir Müqaydi qapı qarşısına ötürmə. Lakin rəqib komandanın futbolçuları təhlükəni uzaqlaşdırırlar. Vojvodina komandasının oyunu mənə Neftçinin Intertoto Kubokundakı ilk rəqibini Slovakya Nitra komandasının oyununu xatırladır. Bəli, bu komanda ilə oynamaq olar, bu komandanı məğlub etmək olar. Baxmayaraq ki, bu Serbiyanın Avropada öz sözünü demiş bir futbol ölkəsinin üçüncü komandasıdır. Qeyd edim ki, Vojvodina komandası keçirilən son Serbiya çempionatında üçüncü yeri tutub və 46 xalla Serbiya çempionatını üçüncü yerdə başa vurub. Bununla belə Vojvodina komandası ilə oynamaq olar. Necə ki, olimpik komandası ilk görüşdə o qədər də pis təsir bağışlamamışdı və öz qapısından cəmi bir top keçirib. Eyni zamanda bu görüşdə olimpik komandasının bir neçə gol imkanları da olub. Ancaq komandamızın futbolçuları bu imkanlardan istifadə edə bilməyiblər. Hazırda ümumi hesab hələ ki 1-0 Vojvodina komandasının xeyrinədir. Onlardan istifadə edə bilməyiblər. Hazırda ümumi hesab hələ ki 1-0 Vojvodina komandasının xeyrinədir. Ancaq qeyd edim ki, komandamız Bakıda oynayır, doğma azarkeşləri qarşısında oynayır və bugünkü görüşdə qələbə qazanmalıdır. Lashenkov Dos Santos Mikhail Xuçişvili Lashenkov ilə oynadı, Bəşir Müqaydi Hücumumuz digər cinahdan davam edir, ancaq yenidən Lashenkov qapı qarşısına ötürmə. Son anda indi, son anda komandamızın futbolçusu Roman Axalkatsi topa çata bilmədi. Doğrudur, bu epizodda o qapıçının da hansı hərəkəti edəcəyini gözləyirdi. Və top gördüyünüz kimi meydançanı bax belə tərk etdi. Görüşün 31-ci dəqiqəsi gedir, hesab hələ ki açılmayıb. İki təhlükəli vəziyyəti qeyd edə bilərik. Söhbət əlbəttə ki, Vojvodina komandasının qapısı qarşısında yaradılan qol vəziyyətlərindən gedir. Olimpik komandasının heyətində Bəşir Müqaydinin bir qədər əvvəl yerini yetirdiyi zərbə yadda qaldı. Bir də ki, Klaziano Dos Santosun baş zərbəsi. Roman Xalkatsi rəqib futbolçu ilə mübarizə apardı, ancaq bu mübarizəni uduzdu. Deyelim ki, bugün paytaxtda, Bakıda güclü külək əsir və bu da istər-istəməz meydançada gedən mübarizəyə də öz təsirini göstərir. Futbolçular üçün, xüsusən qapıçılar üçün belə küləkli havada meydanda mübarizə aparmaq, oynamaq çox çətin olur. Aleksandr Mijatović topu yan xəttdən oyuna daxil etdi. Bununla belə top olimpik komandasının futbolçularında qalır. Klaziano Dos Santos qüvvətli zərbə ilə topu
Kamanlı yoldaşı istikametini ötürdü. Burada kayda pozulmuştu. Derhal Olimpik Kamanlısı'nın futbolcuları çelme zerbesini yerine getirirler. Diagonal ötürme. Ramala Halkat istikametini ancak top meydançanı terk etti. Vojvodina komandası topu yan hattan oyuna dahil edecek. Komandanın iki numaralı futbolcusu Josef Kizito. Uganda'nı temsil eder bu futbolcu. Eslen Ugandalıdır ve Serbia komandasının Vojvodina klubunun heyetinde kararlaşan yer alan 2-3 legionerinden biridir. Ve hazırda məhz Kizito uzun müddət nə edəcəyini bilmədi və Xusishvili ilə mübarizədə topu meydandan çıxartdı. Xusishvili rəqib futbolçunu texniki fəndlərlə aldadıb keçmək istədi. Bununla belə top rəqibdə qalsa da Gürcistanlı futbolçu mübarizəni sona qədər davam etdirir və rəqibin topu itirməsinə səbəb oldu indi Xusishvili. Komandamız digər Gürcistanlı legioner, Olimpik komandasının digər Gürcistanlı legioneri Ramana Xalkatsi topu oyuna daxil edir. Həm yerlisi Xuçişvili oynayır, təhlükəli vəziyyət, ancaq hakim bildirir ki, bundan əvvəl qaydanı pozmuşdu Xuçişvili. Bir daha qeyd edim, bu futbolçu Olimpik komandasının heyətinə yenicə cəlb edilib. Bu mövsümdən etibarən komandanın uğurları üçün çalışacaq. Və inanmaq istərdik ki, bugünkü görüşdə həm Xusishvilinin, həm də onun digər komanda yoldaşlarının fəallığı öz bəhrəsini verəcək. Hələ ki, komandamız rəqibin etibarlı müdafiə xəttini qırmaqda, etibarlı müdafiə xəttini keçməkdə çətinlik çəkir. Bu günlər Azərbaycan televiziyasında idman həyəcanı, futbol həyəcanı davam etməkdədir. Bildiyiniz kimi Azərbaycan televiziyası Neftçi komandasının, eyni zamanda Xəzər Lənkəran komandasının Avro kuboklarda keçirdiyi oyunları yayımladı və hazırda biz Olimpik komandasının da UEFA kubokunun iki təsvir mərhələsindəki təkrar görüşünü Azərbaycan futbol sevərlərinə canlı yayımla təqdim edirik. Ümumiyyətlə isə qarşıda bizi daha böyük bir idman həyəcanı gözləyir. Qarşıda bildiyiniz kimi 29-cu yay Olimpiya oyunları gəlir və Azərbaycan idmançıları da hər dəfə olduğu kimi artıq 4-cü dəfə Olimpiya oyunlarında müstəqil ölkə kimi iştirak edəcəklər. Azərbaycanın 44 idmançısı Pekində, Çinin paytaxtı Pekin şəhərində Olimpiya qızılı uğrunda mübarizə aparacaq və Azərbaycan televiziyası da Olimpiya həyəcanını ekranlara gətirəcək. Hər gün ölkə idmançılarının çıxışları ilə olan yarışlar, eyni zamanda digər yarışlardan olan canlı yayımlar Azərbaycanın idman sevərlərinə, tamaşaçılara təqdim olunacaq. Eyni zamanda hər gün canlı yayımda 45 dəqiqəlik Pekin həyəcanı verilişində də Olimpiadanın hər gününün hesabatı idman sevərlərə təqdim olunacaq. Bir sözlə, qarşıda böyük bir idman həyəcanı bizi gözləyir və Azərbaycan televiziyasını izləməyə də davam edin. Görüşün 36-cı dəqiqəsi gedir. Hazırda Vojvodina komandasının futbolçuları indi topu altdan oyuna daxil edəcəklər. Onlar özlərinə lazım olan tərzdə oynayırlar. Yəni tələsmədən, sakit bir tərzdə hücum qurmağa çalışırlar. Hətta yəqin ki, bu məqamları siz də nəzərdən qaçırmırsınız. Top meydandan çıxanda belə rəqib komandanın futbolçuları həmin topu çalışırlar ki, gec götürsünlər və bununla da müəyyən qədər vaxt uçsunlar. Bir daha xatladıram, hazır ki, nəticə tam olaraq Vojvodina komandasını qane edir. Top rəqib komandanın futbolçunu əlinə dəyilir. Bəli, tamamilə doğru bir qərardır. Bu epizodda hakim doğru qərar qəbul etdi və hazırda cərimə zərbəsini Olimpik komandasının futbolçuları yerinə yetirirlər. Tərlan Əhmədov komandanın kapitanı qüvvətli zərbə ilə topu rəqib komandanın meydançasına doğru vurdu. Axalkatsi Tərlan Əhmədov
İndi bir qədər kör təbii mübarizə aparır olimpik komandasının futbolçuları. Tez-tez topu itirirlər və komandanın yarı müdafiə ilə hücum xətti arasında bir qədər əlaqənin zəif olması istər-istəməz öz sözünü deyir. Azərbaycan klubları UEFA kubokunda indiyə qədər yalnız bir dəfə ilkin təsnifat mərhələsini keçməyə nail olublar. Bu da bir neçə il əvvələ təsadüf edir. Yevlaxın Karvan komandası UEFA kubokunun ilkin təsnifat mərhələsində Slovakiyanın Spartak Trnava komandası ilə qarşı-qarşıya gəldi. Bakıda Şəfa stadionunda keçirilən ilk oyunda Karvan qapımıza doğru təhlükəli zərbə endirilir və Rauf Mehdiyev son anda komandamızı qoldan xilas etdi. Doğrudan da indi qapıçımızın ustalığını qeyd etmək lazımdır. Qapıya doğru çox təhlükəli bir zərbə vurulmuşdu. İlk oyunda olduğu kimi Rauf Mehdiyev yenə də öz ustalığını necə lazımdırsa göstərir. Bir daha epizodun təkrarına baxaq və Rauf Mehdiyev bu epizodda yaxşı oynadı. Başqa bir rakursdan epizodun təkrarını izləyirik. Lashenkov, Ahalkatsi topu yeniden Lashenkov'a ötürdü. Bir kadar indi lenç tərpənirlər olimpik komandasının futbolçuları. Belə epizodlarda bir kadar sürətli oynamaq lazımdır ki, rəqib komandanın müdafiə xəttini yarmaq mümkün olsun. Ancaq gördüyünüz kimi 2-3 ötürmədən sonra olimpik futbolçuları topu dərhal itirirlər. Usim Enduka topun arxasınca qaçırdı, ancaq top olimpik komandasında qalacaq, çünki o rəqib komandanın futbolçuna toxunaraq meydana tərk etmişdi. Usim Enduka out açısını yerinə yetirir, mərkəzdə Vojvodina komandasının futbolçuları topu ələ keçirirlər və bir qədər geriyə oynayırlar. Miodrag Stošić, Aleksandr Mijatović yeniden Stošić ile oynadı. Top meydandan çıkır. Yeniden out atışı yerine getirilecek. Bəli, bir qədər əvvəl qeyd etdiyim Karvan komandası Azərbaycanın klub futbolu tarixində UEFA kubokunun ikinci təsnifat mərhələsini adlayan komanda oldu. Bakıda Spartak Trnava, Slovakiyanın Spartak komandasını 1-0 hesabı ilə məğlub etdi. Təkrar görüşdə də komandamız Süleyman Kamaranın vurduğu yeganə qolla qələbə qazandı və beləliklə 2 oyunun nəticəsinə görə rəqibi üzərində qələbə qazanan Karvan komandası UEFA kubokunda ilkin mərhələni adlamağa müvəffəq oldu. Ancaq ikinci mərhələdə komandamızın rəqibi daha güclü bir klub oldu bu. Çexiyanın məşhur Slavia komandası idi. Həmin Slavia ki, bir neçə il əvvəl, 5-6 il əvvəl Azərbaycanın başqa bir komandası Şəmkirlə Çempionlar Liqasının ikinci təsnifat mərhələsində qarşılaşmışdı. Məhz həmin Slavia iki oyunun nəticəsinə görə Karvanı məğlub etdi. Bakıdakı görüşdə Slavia 2-0 hesabı ilə qələbə qazandı. Çexiyada keçirilən qarşılaşmada isə qapılara qol vurulmadı. Və çox maraqlı bir məqamdır. Karvan komandasının həmin görüşlərdə heyətində çıxış edən iki futbolçu hazırda olimpikin şərəfini qoruyur. Bunlar Bəşir Müqədi və Roman Ahalkatsidir. Və inanmaq istəyirdik ki, bu futbolçuların ayağı olimpik komandasına da düşəcək və olimpik komandası UEFA kubokunda ilkin təsnifat mərhələsini adlayacaq. Artıq birinci hissənin son 5 dəqiqəsi oynanılır. Hesab açılmayıb 0-0. Qapılar qarşısında cəmi 3-4 təhlükəli vəziyyət yaradılıb. Ümumiyyətlə, ümumilikdə götürəndə oyunun tempi yüksək deyil. Komandalar əsasən meydanın mərkəzində mübarizə aparırlar. Hər iki tərəf tez-tez top itkilərinə yol verirlər. Bu isə oyunun tempinin o qədər də yüksək olmamasına gətirib çıxarır. Rauf Mehdiyev bu cərimə zərbəsindən sonra topu tutdu, ələ keçirdi və indi dərhal yəqin ki hücuma başlamalıdır. Buna baxmayaraq Mehdiyev tələsmədi. Güclü bir vuruşla topu meydanın rəqibə aid olan hissəsinə atdı. Və Vojvodina komandasının növbəti hücumu başlaya bilərdi, ancaq növbəti qayda pozuntusu qeydə alınır.
Yine de Ramin Guliyev bir kadar öz hərəkətlərində ehtiyatlı olmalıdır. Xatladım ki, bu futbolçunun artıq sarı vərəqəsi var. Görüşün 17-ci dəqiqəsində Ramin Guliyev sarı vərəqə ilə cəzalandırılıb Macaristanlı baş hakim tərəfindən. Görüşün baş hakimi bir daha xatladım, Macaristanlı Şandor Sabodur. Təhlükəli hücumu reallaşa bilərdi. Son anda dəqiq futbolçular buna imkan vermirlər. Bəşir Müqədi topu Usim Endukaya verdi. Endukanın yan xəttdən topu oyuna daxil etməsindən sonra Serbiyalı müdafiəçilər Bayvuzluna komandasının futbolçuları yenidən ehtiyatlı oynayırlar. Və hakim bildirir ki, olimpik komandası indi cərimə zərbəsindən topu oyuna daxil etməlidir. Təllan Əhmədov. Adi bir epizodda indi futbolçularımız səhvə yol verdilər. Bax, belə səhvlərə yol verməməlidir. Bir şəkər bir komanda belə səhvlərə yol verməməlidir. Və maraqlıdır ki, bu səhvi edən təcrübəli bir futbolçumuz Təhlan Əhmədov oldu. Ramin Quliyevlə bir-birlərinə başa düşmədilər. Oyuncularımız, bir daha xatırladım ki, vaxt indi olimpikin əleyhinə işləyir. Oyundan kənar vəziyyət. Rəqib komandanın 21 nömrəli futbolçusu Makedoniyalı Vladka Grazdanovski oyundan kənar vəziyyətə düşmüşdü və indi Usim Enduka cərimə zərbəsi ilə topu oyuna daxil etdi. Olimpik komandası daha çox uzun ötürmələrdən istifadə edir ki, bu da hələ ki komandanın köməyinə, dadına çatmayıb. Daha çox çalışmaq lazımdır ki, rəqibin müdafiə xəttini qısa yer ötürmələri ilə yaraq və təhlükəli hücum təşkil edək. Bax, belə hücumlardan biri indir, yallaşa bilər. Son anda Vojvodina komandasının futbolçusu topu meydandan çıxartdı. İndi alt açı yerinə yetiriləcək. Axalkatsi. O 5 nömrəli futbolçumuz. Bu futbolçu karvanda da eyni nömrə çıxış edirdi. Topu qapıya vurmaq olar. Son anda top qapının üstündən keçir. Bax, bu epizodda indi. Topu qapıya vurmaq olar. Son anda top qapının üstündən keçir. Bax, bu epizodda indi. 10 nömrəli futbolçumuz Bəşir Müqədi fərqlənməyə borçlu idi. Çox adi bir epizodda, yəqin ki, indi təkrara baxacaq, adi bir epizodda. Bax, gördüyünüz kimi, rəqib komandanın futbolçusu Ugandalı Kizito səhvi yol vermişdi və Bəşir Müqədi əgər bir qədər dəqiq oynasaydı, topu qapıdan keçirəcəkdi. Birinci hissənin son dəqiqəsində qol vurmaq özü də rəqib üçün bu böyük bir psixoloji sarsıntı demək idi. Ancaq təəssüf ki, bu epizoddan istifadə edə bilmədik. Tunisli futbolçu Bəşir Müqədi topu qapının üstündən vurdu. Birinci hissənin son dəqiqəsində olimpik komandası hesabı açmaq üçün çox real bir qol vəziyyəti yaratdı. Bəlkə də oyun ərzində yaradılan ən real qol vəziyyəti idi bu. Ramin Guliyev, Tərlan Əhmədov, Usim Enduka topu öz qapısı Rauf Mehdiyev ötürür. Rauf Mehdiyev qüvvətli zərbə ilə onu meydanın mərkəzinə doğru vurur. Vojvodina komandasının futbolçuları pressing tətbiq etməyə çalışırlar. Görüşün birinci hissəsinə bir dəqiqə əlavə olunur. Dördüncü hakim artıq həmin dəqiqəni göstərdi və həmin dəqiqənin artıq 17 saniyəsi geridə qalıb. Hakim bildirir ki, təhlükəli oyun və olimpik komandası cərimə zərbəsini yerinə yetirməlidir. Bəli, birinci hissədə artıq yəqin ki, qapılara qol vurulmayacaq. Artıq son saniyələr gedir. Əgər yeni bir təhlükəli hücum reallaşmasa, əlbəttə ki, biz bunu belə əminliklə deyirik. Hər şey qaldı ikinci hissəyə. İkinci hissədə də əgər olimpik komandası oyununda bir qədər dönüş yaratmasa, komanda üçün çox çətin olacaq. Ona görə də yəqin ki, Əsgər Abdullayev, komandanın baş məşqçi Əsgər Abdullayev də heyətdən müəyyən dəyişikliklər edəcək. Top meydandan çıxır, hakim bildirir ki, kücdən zərbə yerinə yetirilməlidir. Bəşir Müqədi ilə bir futbolçu ilə mübarizədə yaxşı oynadı və indi kücdən zərbəni də bu futbolçu özü yerinə yetirəcək.
Birinci senin geldiğin ki son tehlikeli epizod olacak bu. Ve bu tüm zərbəsi yerine getirilenden sonra Macaristanlı hakim iki seni bitirecek. Bu dəqiqdi. Birbaşa topu kapıya doğru gönderdi Bəşir Müqəddi. Ancak rəqib komandanın kapısı bu topu tuttu. Bəli, dediğim kimi Macaristanlı hakim İkisinin başa çatdığını bildirir. İkisi de UEFA Kubokunun ikin təsnifat mərhələsinin cavab görüşündə Olimpik komandası ilə Vojvodina komandası arasında keçirilən görüşün ikisində qapılara gol vurulmadı. Hörmətli tamaşaçılar, birinci başa çatdı təxminən 12-13 dəqiqəlik fasilədən sonra Hörmətli tamaşaçılar, Azərbaycan televiziyasında futbol həyəcanı davam edir. Olimpik Vojvodina komandalar arasında keçirilən görüşün ikinci hissəsi bir qədər sonra başlayacaq. Əli Səhələyə hələ ki komandalar meydançıya çıxmayıblar. Bax, indicə artıq ilkin oyunçular soyunub geyinmə otaqlarından çıxdılar və onlar meydançıya doğru gəlirlər. Və dedim ki, ilk hissədə yəqin ki bir qədər əvvəl ekranlarınızda da gördünüz, titrlardan gördünüz. Şimdi ilk hissədə qapılara gol vurulmayıb. Oyunun gelişi hakkında ne demiyorlar, ikisi hakkında ne demiyorlar kısaca? Oyunun tempo kadar yüksek değil, komandalar her iki taraf esasen mübarizanın meydanın merkezinde aparırlar. Ötürmeler zamanı çoxlu kubut səhvlər baş verir ve 2-3 ötürmeden sonra top itirilir. Bu her iki komanda için məqbul bir haldır. Ve Respublika stadionunda toplaşan təxminən 10 minə yaxın azarkeş birinci hissədə cəmi 3-4 təhlükəli qol vəziyyətinin şahidi oldu. Hər iki komanda hər yerə 2 dəfə təhlükəli vəziyyət yarattı. Olimpik komandasında Bəşir Müqəddi və Sergey Laşenkovun zərbələri təhlükəli aldı. Bundan bir qədər əvvəl isə Braziliyalı Claudiano dos Santos da başla qapıya doğru zərbə indirmişdi və həmin zərbə də təhlükəli alınmışdı. Vojvodina komandasında isə 2 dəfə qapıya doğru təhlükəli zərbələr indirildi. Bunlardan biri Aleksandr Popov için qapıya doğru indirdiyi zərbə idi ki, həmin epizodda komandamızın qapıçısı Rauf Mehdiyev Olimpik Real qoldan xilas etdi. Bundan başqa Rauf Mehdiyev oyunun ilk dəqiqələrində də komandamızı xilas edən bir hərəkətə yol verdi və həmin epizodda yaxın məsafədən qapıya doğru zərbə indirilsə də 2 dəfə ardıcıl olaraq Rauf Mehdiyev komandamızı qoldan xilas etdi. Tamaşaçılar, ikinci hissə başladı. Hələ ki ilkin görünən vəziyyət odur ki, komandalardan heç biri dəyişikliyə əl atmayıblar və ilk yarıda mübarizə apardıqları heyətlə hazırda meydançada çıxış edirlər. Və beləliklə həmin heyətləri mən sizin nəzərinizə çatdırmaq istəyirəm. Vojvodina komandasının heyəti qapını Georg Babalş qoruyur. Bir nömrəli oyuncu 16 Miodrag Stošić, 24 Igor Djuric, 6 Aleksandr Mijatović, 2 Josef Kizito, 14 Janko Tumbaksović, 13 Aleksandr Popović, 22 Miodrag Pantelić komandanın ən məşhur oyunçularından biri, 8 Vladimir Vukajlanović, 21 Vlatko Grazdanovski və 10 Vladimir Buac. Vojvodina komandasının baş məşqçisi Dragoljub Bekvalaçdır. Bakılın Olimpik komandasının heyəti qapını 44 dəmlər oyuncu Rauf Mehdiyev qoruyur, 2 Sergey Laşenkov, 3 Hüsum Enduka, 4 Tarlan Əhmədov, 5 Marian Çoruzi, 6 Claudiano dos Santos Alves. Qapıya doğru təhlükəli zərbə indirildi və son anda Vojvodina komandasının qapıçısı indi qola imkan vermədi. Bəli, ikinci hissə Olimpik komandası çox sürətlə başlayıb. Yəqin ki, Əsgər Abdullayev fasilə yetirmələrinə müəyyən tapşırıqlar verib Sergey Laşenkovun zərbəsini izlədik və top qapçılar üçün də bir qədər təhlükəli bir səmtdə getdi, yəni yerə dəyərək qapçının üzərinə gəldi və son anda rəqib komandanın qapçısı Babalş topun qapıdan keçməsinə imkan vermədi. Küncdən zərbə yerinə yetirilir. Claudiano dos Santos, Sergey Laşenkov. İkinci hissəyə çox fəal başlayıb bu futbolçu. Bəşir Müqəddi, 10 nömrəli futbolçumuz, qapıya doğru zərbə, lakin Babalş yerindədir. Olimpik komandasının niyyətini nəzərə çatdırmağa davam edirəm.
6 Daniel Dos Santos Alves, 10 Bashir Mugayda, 17 Ramin Guliyev, 31 Mikhail Khusishvili, 35 Roman Halkaci ve 55 Leandro Gomes. Komandanın baş məşqçisi Əsgər Abdullayevdir, təcrübəli mütəxəssis. Əsgər Abdullayev. Olimpik komandasının növbəti təhlükəsiz. Əsgər Abdullayev. Olimpik komandasının növbəti təhlükəli hücumu reallaşa bilər. Laşenkovun ötürməsi bu epizodda bir qədər indi Bəşir Müqədi fəal olmalı idi. Bir qədər tez zərbə mövqeyinə çıxsadı, yəqin ki, qapçı ilə təkbətək qalacaqdı bu epizodda Bəşir Müqədi. Ümumilikdə Bəşir Müqədi birinci hissənin son dəqiqəsində də hesabı aça bilərdi. Mikhail Khusishvili'nin ötürməsindən sonra Müqədi zərbə mövqeyinə çıxdı, ancaq onun zərbəsi qapının azca üstündən açdı. Gəlmə meydançamıza doğru ötürülmüşdü, ancaq müdafiəçilərimiz yaxşı oynayaraq təhlükəni sovuşdurdular. Dərhal da Olimpik komandasının futbolçuları topu yetirirlər. Mərkəz xəttə Vojvodina komandasının növbəti hücumu başlayır. Bak, gördüyünüz kimi ilk hissədəki vəziyyət artıq ikinci hissədə təkrar olunur. Komandaların, hər iki komandanın futbolçuları ardıcıl 2-3 ötürmədən sonra topu itirirlər. Laşenkov. Topu Marian Çoruzi ötürmüşdü. Çoruzi ilə mübarizədə top meydandan çıxdı. Dərhal altaşını yerinə yetirir. Yenidən Çoruzi topladı. Topu ələ keçirir. Bəşir Müqəddi yeni topu qapıdan keçirmək olar. Səlməli bir mövəliyə qapıya doğru zərbə və Olimpik komandası hesabı açır. Görüşün 50-ci dəqiqəsində Roman Halkaci. Qapçıya topu nə çıxır və topu Vojvodinanın qapısından keçirir. Əsgər Abdullayev və Olimpik komandasının məşqçiləri sevinirlər. Bütün Azərbaycan futbola sevinir. Doğrudan da indi Bəşir Müqəddi Roman Axalkaçıya çox gözəl ötürmə verdi 10 nömrəli futbolçumuz və Axalkaçı qapçıya təkbədək çıxaraq topu qapının uzaq küncünə göndərdi. Axalkaçı Azərkeşlərə də öz sevincini göstərir kameralarımız vasitəsilə və Olimpik komandası ikinci hissənin əvvəllərində hesabı açır. Bir daha bu epizodu televiziya tamaşaçılarının diqqətinə çatdırılır. Bəşir Müqəddinin gözəl ötürməsi, Xalqatçı qapçıya təkbədək qalır. İki müdafiəçi var, eyni zamanda qapçı var, ancaq Xalqatçı qapının uzaq küncünü dəqiq nişan alır. Əhsən, bu epizodda doğrudan da hücumçumuz çox gözəl oynadı və rəqib komandanın müdafiəçisi son anda topun ardınca qaçsa da onu saxlaya bilmədi, qolun qarşısına ala bilmədi. 1-0 Olimpik komandası irəlidədir. İnanırıq ki, bu uğurun sonu gələcək və Olimpik komandası növbəti topu rəqib komandanın qapısına vurmaqla növbəti mərhələyə vəsqə qazanan tərəf olacaq. Azərkeşlər Olimpik sədaları ilə futbolçularımızı ruhlandırmağa çalışırlar. Azərbaycan televiziyasının efirində Olimpik Vojvodina qarşılaşması canlı yayımla nümayiş etdirilir və görüşün 50-ci dəqiqəsində Roman Axalkaci onun vurduğu qolla komandamız hesabı irəlidədir. İlk görüş, bir daha xatırladım ki, Serbiyada keçirilən ilk görüşdə Olimpik komandası 0-1 hesabı ilə rəqibinə məğlub olmuşdu və hazırda hesab ümumi hesab bərabərləşib. İndi əsas məqsəd əlbəttə ki, qapımızdan topun buraxılmaması olacaq. Çox diqqətli olmalıdır indi müdafiə xəttimiz. Oyunun gedişində hər şey baş verə bilər və əlbəttə ki, dəqiqələr irəlilədikcə Olimpik hücumlarını kəskinləşdirməlidir. Növbəti qolu rəqib komandana. İndi bax, bu dəqiqələrdə doğrudan da indi rəqib şok vəziyyətindədir. Bu vəziyyətdən istifadə edib növbəti topu Vojvodinanın qapısına vurmaq olar. Futbolçularımız bunu bacaracaq güclədilər. Mən oyunun əvvəlində də bildirdim ki, Vojvodina komandası Serbiyanın son çempionatında 3-cü yeri tutmasına baxmayaraq bu komanda o qədər də şişirdiləcək bir rəqib deyil. Onlara qarşı oynamaq olar, onları məğlub etmək olar. Qayda pozulur.
İndi diqqətli olmaq lazımdır. Hakim hər an futbolçularımızdan kiməsə sarı vərəqə göstərə bilər. Hər iki birinci hissədə Ramin Quliyevə yalnız sarı vərəqə göstərilir. Futbolçularımızdan yalnız Ramin Quliyev sarı vərəqə ilə cəzalandırılır. Rəqib komandanın baş məşqçisi çox narahatdır. Draguliuk Betvalaç. İndi onu məşqçilər üçün ayrılmış meydanın kənarında tez-tez görmək olar. Çox narahat oldu bu qoldan sonra. Əlbəttə ki, rəqib Bakıya ən azı top buraxmamaq üçün gəlmişdi. Və bu dəqiqələrdə çox ehtiyatlı olmaq lazımdır. Bax, belə vəziyyətlərdə hava ötürmələrində müdafiəçilərimiz bir qədər çətinliyi gözləşirlər. Çox gözəl bir vəziyyətindir. Təhlükəli hücum reallaşdırıb növbəti topu Vojvodinanın qapısından keçirmək olar. Mikhail Kutsishvili. Son anda top futbolçumuzdan meydandan çıxdı. Vojvodina komandasının futbolçuları topu alta sinyalı oyuna daxil etdilər. Mərkəzdə Popovic. Stoşic ilə oynayır. Stoşicin uzun ötürməsi. İndi rəqib komanda bir qədər yer ötürmələrindən istifadə etməyə başlayıb. Görünür indi o. Məhz Azərbaycan komandasını bizim öz silahımızla bəlkə udmağa, qalib gəlməyə çalışacaqlar ancaq. İnanırıq ki, komandamızın müdafiə xətti buna imkan verməyəcək. Mərkəzdə Vojvodina komandasının futbolçuları topa nəzarət edirlər. Kizita, Ugandalı futbolçu. Igor Djuric ilə oynayır. Yanka Tumbaşeviç top itirildi. Marian Çoruzi 5 nömrəli futbolçumuz rəqibin 2 oyuncusu ilə mübarizə aparırdı. Topu itirdi. Vojvodina komandasının bu dəqiqələrdə bir qədər fəallaşdığının şahidi olur. Şübhəsiz indi bu komanda hesabı bərabərləşdirməyə çalışacaq və qeyd edim ki, olimpik komandası heç cür qapısından top buraxmamalıdır. Çünki ilk oyunda rəqib komanda 1-0 hesabı ilə qalib gəlib və indi qapımıza doğru təhlükəli zərbə indirildi, ancaq top qapının üstündən açdı. Bəli, UEFA kubokunda, ümumiyyətlə Avro kuboklarda ikili oyun sisteminin əsas cəhətlərindən biri odur ki, rəqib meydanında vurulan bir gol 2 hesab olunur və indi əgər əlbəttə ki, bunu heç kim istəməz. Qapımıza bir top vurulsa, bu şübhəsiz ki, olimpikin vəziyyətini daha da çətinləşdirəcək. Hələlik vəziyyət yaxşıdır, normaldır. İkinci hissəyə yaxşı başlamışıq. Dərhal ikinci hissənin 5-ci dəqiqəsində olimpik komandası hesabı açdı və indi bir qədər ehtiyatlı oynayıb oyunun sonlarına qədər daha bir top vurmaq imkan düşdüyücə, əlbəttə ki, daha bir top vurmaq vacibdir komandamız üçün. Tərlan Əhmədov. Vojvodina komandasının futbolçuları topu ələ keçirirlər. Marian Çoruzi, Mikhail Kutsishvili dərhal onu mərkəzə doğru ötürür. Yenidən Çoruzi. Bəşir Müqəddi ona qarşı çoxluq var və hakim bildirir ki, bəli, sarı vərəqə göstəriləcək. Rəqibin 8 nömrəli futbolçusu Vladimir Vujkanović. Sarı vərəqə ilə cəzalandırıldı, ancaq indi Bəşir Müqəddiyə də hakim sarı vərəqə göstərəcək. Bəli, Bəşir Müqəddiyə məhz ona qarşı edilən köpürtlükdən sonra danışdığına görə, sərt ifadələr işlədiyinə görə göstərildi. Vujkanovicə göstərilən sarı vərəqə isə onun etdiyi köpürt hərəkətə görə idi. İndi komandamız cərimə zərbəsini yerinə yetirəcək. Marian Çoruzi cərimə zərbəsini yerinə yetirir, ancaq rəqib komandanın müdafiə xətti bu epizodda etibarlı oynadı. Ramin Quliyev Çoruzi ilə oynadı, top Klaziana Dos Santos'a doğru istiqamətləndi. Bəşir Müqəddi indi rəqibin iki futbolçusu ilə mübarizə aparırdı, ancaq topu itirdi. Vojvodinanın heç cürə əks hücumuna imkan vermək olmaz, komandamızın futbolçuları yaxşı oynadılar. Top olimpik komandasının futbolçularında qalır. Bir qədər sürətli oynamaq lazımdır. Mikhail Kutsishvili. İki futbolçudan sıyrıla bilmədi. Buna baxmayaraq mübarizəni sona qədər davam etdirir indi Kutsishvili. Və top meydandan çıxır. Əhsən bu dəqiqələrdə olimpik komandasının mübarizə əzmini alqışlamağa dəyər. Çünki komandamız doğrudan da meydanda ikinci hissənin nəticələrinə görə rəqibindən daha üstündür. Vojvodina komandasının heyətində dəyişiklik edilir.
Vojvodina kamanası niyetinde değişikliği edildi. 8 numaralı oyuncu Vladimir Vukanovic'in evezine meydana 33 numaralı oyuncu Daniel Aleksic daxil oldu. Bəli, artıq sarı vərəqə olan futbolçunu rəqib komandanın baş məşqçisi Dragoljub Bekvalaş meydandan çıxartdı. İndi Vojvodina komandasının futbolçularından biri zədələnib və ona həkimlər tibbi yardım göstərirlər. Oyunun bu dəqiqələri çox gərgin bir tərzdə inkişaf edir. Olimpik komandası hesabı açandan sonra həm Vojvodina, həm də Olimpikin fəallığı daha da artıb. Bir qədər əvvəl Bəşir Müqəddi ilə rəqib futbolçunun mübarizəsinin izlədik. Təkrar epizodda, bu epizodda Bəşir Müqəddi məhz sərt danışığına görə, hakimə qarşı sərt reaksiya göstərdiyinə görə sarı vərəqə ilə cəzalandırıldı. Eyni zamanda rəqibin 800 nömrəli oyuncusu artıq qeyridim ki, həmin futbolçu meydanda yoxdur. Baş məşqçi Bekvalas onu meydandan çıxartdı və onun əvəzinə 33 nömrəli oyuncu Daniel Aleksic'i. Şübhəsiz ki, bu həm oyunun gelişində müəyyən dönüşlər atmaq, həm də futbolçunu, rəqib komandanın futbolçusunu müəyyən qədər su ortalamaq üçün atılmış bir addımdır. Ehtiyatlı oynamalıyıq. Qapıya doğru zərbə və növbəti bir təhlükəli epizod indi qeydə alındı qapımız qarşısında. Yenicə meydana daxil olan Aleksic indi qapıya doğru zərbə indirmişdi. İki dəqiqələrdən fəaldır bu futbolçu. Bekvalaç yəqin ki, məhz bu üstünlüklərinə görə indi bu futbolçunu meydançıya bıraxıb. Doğrudan çox təhlükəli bir epizod idi. Yaxşı ki, bu vəziyyətdə top qapının yanından keçdi. Bir daha xatırladım ki, əgər Bakıda da eyni hesab, Serbiyada qeydə alınan hesab olarsa, komandalar arasında əlavə vaxt oynanılacaq. Bu əlavə vaxtda da hesab dəyişməsə, 11 metrlik cərimə zərbələri yerinə yetiriləcək. Və qalibi də 11 metrlik cərimə zərbələri müəyyənləşdirəcək. Əlbəttə ki, bu hesab 90 dəqiqənin sonunda, eyni zamanda əlavə 30 dəqiqədə dəyişməsə. Ancaq olimpik komandası doğma meydanda oynayır, doğma azarkeşlər qarşısında oynayır və inanaq ki, elə mübarizənin gedişini 90 dəqiqə ərzində həll edəcək. Ehtiyatlı oynayaq. Bir qədər müdafiədə ehtiyatlı oynayaq. Rəqibin hücum qurmasına imkan verməyək. Cərimə zərbəsi. Yan xətt hakiminin də işarəsini görən görüşün baş hakimi Macaristanlı Şandor Sabo cərimə zərbəsini qeydə aldı. İndi rəqib komandanın daha bir futbolçusu meydanda yerdə qalıb. Ona növbəti dəfə tibbi yardım göstəriləcək. Bu il Azərbaycan klubları Avrokuboklarda artıq müəyyən uğurlar qazanıblar. Neftçi komandası Intertoto kubokunda iki mərhələ keçdi. UEFA kubokunun bir addımlığında mübarizəni dayandırdı. Futbol sevərlər, azarkeşlər böyük, maraqlı, gözəl qələbələr izlədilər. Inter komandası Çempionlar Liqasında ilkin mərhələni atladı. Partizan Lavaçdakı görüşdə çox yaxşı oyun nümayiş etdirdi. Və artıq bu uğuru biz olimpikdən gözləyirik. Mərhələ keçməyi Azərbaycanın klub futbolu tarixində UEFA kubokunda karvandan sonra biz məhz olimpikin eyni zamanda bugün Polşada Lech komandası ilə qarşılaşmada Xəzər Lənkəranın mərhələ keçməsini arzulayırıq. Və bu komandalar arasında şübhəsiz ki, olimpikin mərhələ keçmək şansları daha çoxdur. Elə mütəxəssislər də təkrar oyunlar ərəfəsində olimpikin şanslarını daha yüksək qiymətləndirirdilər. Xəzər Lənkəran Bakıda bu stadionda keçirilən, 2 həftə əvvəl keçirilən oyunda Polşalılara 0-1 hesabı ilə məğlub oldu. Və komandanın göstərdiyi oyun azarkeşləri o qədər də razı salmadı. Ancaq olimpik rəqib meydanında o qədər də pis nəticə göstərməyib. Rauf Mehdiyev yerindədir. Rauf Mehdiyev yerindədir. İləri çıxdı qapışımız və lazım olan vaxta, lazım olan vaxt yetişəndə topu tutdu. Rauf Mehdiyev ilk oyunda olduğu kimi çox yaxşı təsir bağışlayır və sona dək belə oynasa çox yaxşı olar. Marian Choruzi, Dos Santos topu itirdi. Belə episodlarda bir qədər diqqətli oynamaq lazımdır. Hər an mərkəzdə topun itirilməsi rəqibin əks hücumu ilə nəticələnə bilər. Bəşir Müqəddi ilə də çox fəaldır. Bu episodda rəqib futbolçunun topu meydançıdan çıxarmasına səbəb oldu Bəşir Müqəddi və 5 nömrəli futbolçumuz Choruzi indi topu yan xəttdən oyuna daxil etdi. Claudiano Dos Santos, yenidən Choruzi, olimpikin yeni transferlərindən hələ ki Choruzi mənə daha çox
xoş təsir bağışlayır, hücumların qurulmasında da fəaldır. Futbolçu Xuçişvili bir qədər lənk tərpənir, bir qədər lənk görsənir və çox vaxt onun qarşısını kəsmək üçün rəqibin 2-3 futbolçusu Xuçişvilinin yanına gəlir. Ona görə də bu epizodlarda futbolçumuzun bir qədər lənk tərpənməsi heç də bizim xeyrimizə deyil. Çoruzi rəqibə qarşı pressing tətbiq etdi. Meydançanın hər, demək olar ki, hər yerində bu futbolçunu görmək olur. Olimpikin ən fəal olan oyunçularındandır. Laşenkovun ötürməsi. Gomes. Xuçişvili qapıya doğru zərbəsi, ancaq top qapının yanından keçir. Olimpikin 31 nömrəli oyunçusu Mikhail Xuçişvili. Bu mövsümdən etibarən komandanın heyətinə cəlb olunan futbolçu, vaxtı ilə qeyd edim ki, bu oyunçu Gəncənin eyni adlı komandasında şərəfini qoruyub. Həmin dövrdə Gəncə komandası hələ ki fəaliyyətini davam etdirirdi. Azərbaycan çempionatında çıxış edildi. Bildiyiniz kimi hazırda Gəncədə futbol yoxdur. Gəncənin komandası Azərbaycan çempionatında təmsil olunmur. Və Gəncənin ölkə futbolundakı son təmsilçisi də məhz şəhərin eyni adlı komandası olub. Və Xuçişvili də həmin komandanın heyətində mübarizə aparıb. Bir ara Ağdamın Qarabağ komandasının da heyətinə baxışa gəlmişdi bu oyuncu, ancaq həmin vaxtda Qarabağ komandası Xuçişvili ilə anlaşa bilmədi, həmin futbolçunu heyətə götürə bilmədi. Yenidən Bəşir Müqədi. Bir futbolçudan sıyrılır Əhsən Bəşir Müqədi. Bu futbolçu Karvan komandasının Spartakla görüşündə də həmin görüşdə 1-0 hesabı ilə Karvan qələbə qazanmışdı və Müqədinin həmin oyundakı fəallığı öz təsirini göstərmişdi və inanmaq istərdi ki, bugünkü görüşdə də Bəşir çox yaxşı oyun nümayiş etdirir və vurulan qolda da onun xidmətləri böyükdür. Məhsuldar qolun ötürməsini verdi. Məhsuldar bir ötürmə idi. Rəqib komandanın daha bir futbolçusuna sarı vərəqə göstərildi. Meydana gəncə daxil olmuş oyunçu Daniel Alekşiç, ona da sarı vərəqə göstərildi və bu futbolçu, xatırladım ki, elə bir qədər əvvəl sarı vərəqə ilə cəzalandırılan 8 nömrəli oyunçu Vladimir Vukayloviçin əvəzinə meydana daxil olmuşdu. Dərhal da oyuna girdikdən bir neçə dəqiqə sonra sarı vərəqə ilə cəzalandırıldı. Xuçişvilinin bir qədər əvvəl qapıya doğru zərbəsini izlədik. 6 nömrəli oyunçumuz Braziliyalı Claudiano Alves zədələnmişdi. Həkimlər ona tibbi yardım göstərdilər və hər şey qaydasındadır. Braziliyalı futbolçu oyunu davam etdirə biləcək. Ramin Guliyev Usim Enduka ilə oynayır. Enduka topu Laşenkova ötürür. Moldovalı futbolçu bir qədər fikirləşdi. Daha sonra Bəşir Müqədi ilə oynadı. Müqədi meydanı demək olar ki, hər yerində mübarizə aparır. Çox gözəl ötürmədi. Qapıya doğru zərbə. Qapıçı yerindədir. Qapıçı yerindədir. Leandro Gomes. Səhv etmirəmsə zərbəni indirən futbolçu Braziliyalı oyunçu idi. Çox gözəl qurulmuş bir hücumun şahidi oldu. Olimpik fəaldır. Bu dəqiqələrdə meydanda yalnız bir komanda var, o da Olimpikdir. Gomes. Olimpikdə də Bakıda olduğu kimi 55 nömrəli futbol kanı geyir və çox təhlükəli hücum yanaşa bilər. Çoruzin ötürməsi, rəqib futbolçular son anda təhlükəni sovuşdururlar. Bu dəqiqələrdə rəqib hələ də özünə gələ bilməyib və bundan istifadə etmək olar. Xeyr, Xuçişvili idi bu bir qədər əvvəl qapıya doğru zərbə indirən futbolçu. Epsonun təkrarına baxdıq. Çoruzinin uzun ötürməsi. Top komandamızda qalır. İndi qapıya doğru zərbə vurmaq olar. Zərbə qapıçı yerindədir. Əhsən. Yenidən Çoruzi idi. Xeyr, Axakasi. Ötürməni verən futbolçu Çoruz olmuşdu və Axakasi rəqibin iki futbolçusu ilə mübarizə apardı, qapıya doğru zərbə indirdi və qapıçı yerində idi. Qolun müəllifi Roman Axalkatsi, Olimpikin Gürcüstanlı futbolçusu. Görüşün 67-ci dəqiqəsi gedir. Olimpik komandası 1-0 hesabı ilə Vojvodina komandasını məğlub edir. Yeganə qolu görüşün 50-ci dəqiqəsində Roman Axalkatsi Vojvodina komandasının qapısından keçirib. Uzun ötürmə, ancaq Olimpikin futbolçularından heç kim burada yox idi. Ona görə də rəqib komandanın qapıçısı George Babaş dərhal topu ələ keçirdi. Onu Ugandalı futbolçu Kizito'ya ötürür. Kizito'nun uzun ötürməsi top Vojvodina komandasının futbolçularında qalır. Və yalnız indi komandamızın futbolçuları topu meydandan çıxarırlar. Yan xəttdən
top oyuna dahil edilecek. Kizito. Josef Kizito. Vojvodina'da 2 numaralı futbolcu ile çıkış edin. Hakim bildirdi ki oyunu devam ettirmeye lazımdı ve indi top meydan çana terk edecek Olimpik komandasının futbolcuları. Topu yan xəttdən oyuna daxil edəcəklər. Ramin Quliyev. Bu dəqiqələrdə bəlkə də olimpikli futbolçuların tələsməsinin müəyyən səbəbləri var. Çünki rəqib hələ də vurulan qoldan sonra özünə gəlməyib və onların bu şok vəziyyətində düşmələrindən istifadə etmək olar. Yenidən Kizito. İndi müdafiədə bir qədər ehtiyatlı oynamalıyıq. Sakit, ehtiyatlı. Yalnız belə təhlükəli hücumlarla, bax indi gördüyünüz kimi təhlükəli hücumlarla rəqibin qapısına doğru irəlləmək olar. Leandro Gomes, Roman Axalkatsi, sürəti hesabına bir futbolçudan sıyılır, indi ötürmə vermək olar. Axalkatsi mübarizənə davam etdirir. İndi olimpikin futbolçularından biri futbolçunun köməyinə gəlməlidir. Kizito. Kizito bu epizodda yenə yaxşı oynadı və topu Axalkatsidən aldı. İmkan vermirik rəqib komandanın hücum qurmasına. Hakim bildirir ki, bəli, bu epizodda heç bir, mənə gəl ki, heç bir cərimə zərbəsi təyin etməyin yeri yox idi. Ancaq hakim nədənsə Laşenkovun bu epizodda köpüd oynadığını bildirdi və cərimə zərbəsi təyin etdi. Bir daha xatladım ki, görüşün baş hakimi Macaristanlı Şandor Sabodur. Usim Enduka müdafiədə bugün etibarlı oyunu seçilir. İndi qapıya doğru zərbə vurmağa imkan vermək olmaz. Rahat Mehdiyev əsən. Rahat Mehdiyev həmişə olduğu kimi etibarlı oynayır. Bir qədər tələsməyək və futbolçularımızın irəli getməsini gözləyir Rahat Mehdiyev. Bir qədər tələsməyək və futbolçularımızın irəli getməsini gözləyir Rahat Mehdiyev. Sürətli və qüvvətli zərbəsi ilə topu oyunun meydanın rəqibi aid olan hissəsinə doğru vurdu. Popovic hücumu yarımçıq saxlamaq olar. Kutsişvili rəqibin iki futbolçusuna qarşı mübarizə apardı. Bununla belə top Vojvodina komandasında qalır. Igor Djuric. Meydana yenə daxil olan Alepşic. Xeyr, bu hücumu Enduka. Bu hücumun qarşısını kəsdi. Klaziana Dos Santos. İndi top Axalkatsiyaya gəlsəydi, yəqin ki, çox təhlükəli bir hücumun şahidi olacaqdıq. Olimpik komandasının ikinci hissədə göstərdiyi oyunu alqışlamaq lazımdır. Komanda düzdür, birinci hissədə o qədər də gözə gəlimli oyun göstərmədi. Rəqib qapısında yaradılan qol vəziyyətləri də az idi, ancaq ikinci hissədə komandamız özünə gəldi. Və yəqin ki, məşqçinin də bunda müəyyən rolu oldu. Əsgər Abdullayevin fasilədə getirmələrinə verdiyi göstərişlər öz bəhrəsini verdi. Təğlan Əhmədov, Kutsişvili, rəqib futbolçuları belə bu dəqiqələrdə fərdi epizodlar zamanı bəzi səhvlərə yol verirlər ki, bu səhvlərdən istifadə etmək olar. Olimpik komandasında dəyişiklik ediləcək. 8 nömrəli futbolçu indi oyuna daxil olmağa hazırlaşır. Arif Daşdəmirov Roman Axalkatsini əvəzləyir. Qolun müəllifi Roman Axalkatsi. Ötən mövsümü Yevlaxın Karvan komandasında çıxış edən Roman Axalkatsi əvəzlənir. Onu Arif Daşdəmirov əvəzləyir. Vaxtı ilə İmişlinin MK Teras komandasında çıxış edib, sonradan son mövsümü Masallının Eynadlı klubunda keçirən Arif Daşdəmirov bu ildən etibarən, bu mövsümdən etibarən olimpik komandasında çıxış edəcək və olimpikin yeni transferlərindəndir Arif Daşdəmirov. Qayda pozuntusu var, hakim bildirir ki, Vojvodina komandası topu oyuna daxil edəcək, əlbəttə ki, cərimə zərbəsindən. 72-ci dəqiqə, oyun artıq get-gedə sona yaxınlaşır bu dəqiqələrdə. Fərdi mübarizələr zamanı, eyni zamanda müdafiə xəttində ehtiyatlı oynamaq lazımdır. Macaristanlı hakim Şandor Sabo ekranlarınıza gəlir. Bugünkü döyüşdə hələ ki, adi bir-iki epizoda çıxmaq sərti ilə elə bir səhifə yol verməyib. Bir qədər mənə elə gəlir ki,
fərdi mübarizələr zamanı Şamdur Sabo cərimə zərbələri təyin etməyə çox meyillidir. Rauf Mehdiyev rəqib futbolçunun başla zərbəsindən sonra topu tutdu. Bəli, Macarstanlı hakim bir qədər fərdi mübarizələr zamanı cərimə zərbələrini çox təyin edir. Bəlkə də onun indi əsas zəif cəhəti budur. Qalan digər epizodlarda isə hakimin elə bir səhv bir qərarının şahidi olmamışıq. Oyunun nəbzini tutub hakim və demək olar ki, futbolçulara artıq hərəkətlər etməyə imkan vermir. İndi Vojvodina komandasında futbolçulara bir qədər ehtiyatlı oynamağa çalışırlar. Çünki əgər növbəti bir səhv olarsa, artıq hesab onlar üçün istənməyən hesaba çevrilə bilər. Görüşün 73-cü dəqiqəsi gedir. Olimpik Vojvodina qarşılaşmasında Bakı futbolçularının, paytaxt futbolçularının minimal hesablı qələbəsi davam etməkdədir. Vojvodina komandasının heyətində növbəti dəyişiklik. Bəli, Vojvodina komandasında dəyişiklik edildi. Miodrag Pantelis bu iki görüşdə heç nə ilə yadda qalmayan Miodrag Pantelisin əvəzinə 23 nömrəli oyunçunun əvəzinə meydana 19 nömrəli oyunçu Zarko Korac çıxdı. Artıq Vojvodina komandasının baş məşqçisi Dragaljub Bekvalaş iki əvəzetmədən istifadə edib. Onun olimpikdən olan həmkarı Əsgər Abdullayev isə yalnız bir əvəzetmə edib. Bu da ehtiyatlı olmaq lazımdır. Qapımız qarşısında təhlükəli vəziyyət yaranır. İndi müdafiəçilərimiz çox ehtiyatlı olmalıdırlar. Yaxşı ki, bu epizodda indi rəqib vəziyyəti düzgün qiymətləndirə bilmədi. Yoxsa doğrudan da qapımız qarşısında təhlükəli vəziyyət yaranacaqdı. Bir qədər ehtiyatlı oynayaq Çoruzi. İndi topu uzaqlaşdırmağa çalışdı. Yenidən. Rauf Mehdiyev indi son anda topun qapıdan keçməsinə imkan vermədi. Bəli, qapışımız indi zədələnir. Qapışımız zədələnir və mən qeyd edim ki, bu epizodda Mehdiyev özü də bir qədər səhvə yol vermişdi, çünki topun trayektoriyasını, gəlmə trayektoriyasını düzgün qiymətləndirə bilmədi və bunda küləyin də müəyyən rolu oldu, çünki bugün Bakıda doğrudan da güclü küləy əsir və hazırki epizodda Mehdiyevin həm irəlidə olması, həm də düzgün mövqə seçməməsi topun qapımızdan keçməsi ilə nəticələnə bilərdi. Olimpik komandası niyyətində növbəti dəyişikliyi ediləcək. Lashenkov oyundan çıxacaq, onun əvəzinə Aqil Nəbiyev, bəli müdafiəni gücləndirir Əsgər Abdullayev. Lashenkov da qeyd edim ki, müdafiə xəttində çıxış edir. Olimpik komandasının heyətində ikinci dəyişiklik edilir. 2 nömrəli oyunçu Sergey Lashenkovun əvəzinə meydana... Sergey Lashenkov, futbol üzrə Moldova milli komandasının aparıcı üzvlərindən biri, onu 7 nömrəli oyunçumuz, gənc futbolçumuz Aqil Nəbiyev əvəzlədi. Şübhəsiz ki, indi bu dəqiqələrdə Lashenkov artıq onda yorğunluq amilləri nəzərə çarpırdı və məhz bu amilləri nəzərə alaraq Əsgər Abdullayev onu Aqil Nəbiyevlə əvəz etməyə qərar aldı. Çox təhlükəli bir epizoddur. İndi diqqətli olaq və rəqib komandanın qapımıza zərbə vurmasına imkan verməyək. Zərbə indirildi, ancaq yaxşı ki, top qapının yanından keçdi. Miodrag Stošić, rəqib komandanın 16 nömrəli futbolçusu, müdafiəçi indi hücuma qoşulmuşdu və onun baş zərbəsindən sonra top qapının yanından ötdü. Usimen Duka qapı xəttindən zərbə ilə topu oyuna daxil etdi. Olimpikin hücumu reallaşa bilər, ancaq müdafiəçi sayıq oynadı. Claudiano Dos Santos başla çox gözəl ötürmə vermişdi indi futbolçumuza. Səhv etməmsə bu Arif Daşdəmirov idi. Əsgər Abdullayev çox narahatdır, çox qayğılıdır. Uzun illər Azərbaycan futbolunun yetişdirdiyi ən yaxşı futbolçularından biri olub və son illər futbolçu kimi qazandığı uğurları məşqçilik sayəsində də qazandı. Bakı komandası ilə birgə Azərbaycan kubokunu qazandı. Olimpik komandası ilə Azərbaycan çempionu olmağa çox yaxın idi Əsgər Abdullayev. Ancaq son turda Azərbaycan çempionatının ötən mövsüm keçirilən son turda Qarabağa məqlubiyyət olimpik komandasının çempion olmağına imkan vermədi. Bununla belə Əsgər Abdullayev son dövrlərdə, son vaxtlarda yaratdığı komandalarla məşhurlaşmağı bacarıb. Eyni zamanda futbol üzrə
Azərbaycan milli komandasının da baş məşqçisi olub və maraqlıdır ki, onun baş məşqçisi olduğu dövrlərdə Azərbaycan milli komandası məhz Vojvodinanı təmsil etdiyi ölkənin komandasını, Serbiya milli komandasını Bakıda 2-1 hesabı ilə məğlubiyyətə uğratmışdı və çox maraqlıdır. Bu görüş ərəfəsində Serbiya qəzetləri Azərbaycan futbolu ilə haqda yazılar verərkən məhz Əsgər Abdullayev amilini qabartmışdılar. Cərimə zərbəsi yerinə yetirilir. Tərlan Əhmədov, təcrübəli futbolçumuz indi yaxşı oynadı. Bu epizodda indi Azərbaycan futbolçularının bir qədər fiziki cəhətdən yorğunluğu hiss olunur, ancaq sona qədər mübarizə aparmaq lazımdır. Olimpik komandası həmişə fiziki hazırlığı ilə də Azərbaycan çempionatında seçilən komandalardan olub. Öz taktiki, sxemi, öz taktikası olan klubda olimpik komandası çoxları, bir çox mütəxəssislər olimpikin seçdiyi taktikanı çox vaxt tənqid etsələr də ancaq komanda nəticəni qazanmağı bacarırdı və bir daha qeyd edim, son Azərbaycan çempionatında 16-cı Azərbaycan çempionatında çempion olmağa çox yaxın idi. Müdafiədə etibarlı oyunu ilə seçilən bu komanda qapısından çox az sayda top buraxmışdı. Bəşir Müqədi, ona qarşı komutluq var və hakim növbəti dəfə əlini cibinə atır, rəqib komandanın daha bir futbolçusuna sarı vərəqə göstərildi. 10 nömrəli oyunçu Vladimir Buac sarı vərəqə ilə cəzalandırılır və artıq mən qeyd edim ki, rəqib komandanın heyətində ardıcıl 2 futbolçu, 8 nömrəli oyunçu Vladimir Vukayinoviç və 10 nömrəli oyunçu Vladimir Buac məhz Bəşir Müqədiyə qarşı köpürlük etdiklərinə görə sarı vərəqə ilə cəzalandırılıblar. Ramin Guliyev. Vojvodina komandasının sürətli hücumu, ehtiyatlı oynamalıyıq. Enduka indi az qala səhvi yol verir, bəli, indi təhlükəli hücum reallaşa bilər. Bu epizodda yaxşı ki, rəqib komandanın futbolçusunun verdiyi ötürmə bir qədər sürətli alındı. İndi müdafiəçilərimiz çox diqqətli olmalıdırlar. Hər an ani bir səhv qapımıza vurulan qolla nəticələnəcək ki, artıq həmin an biz növbəti mərhələ haqqında düşünməyə bilərik. Çünki qapısından top buraxsa, olimpik komandası artıq 3-1 hesabı ilə qələbə qazanmalıdır ki, növbəti mərhələyə çıxsın. Top meydana tərk edir, yenidən Vojvodina komandasının futbolçuları topu yan xəttdən oyuna daxil edirlər. Və indi əlbəttə ki, onlar daha çox havaz ötürmələrindən istifadə edəcəklər ki, qapıya doğru baş zərbələri indirsinlər. Belə epizodlarda onlar Azərbaycan klublarının bir qədər zəif olduqlarını bilirlər və yəqin ki, bu hərəkətlərdən çox istifadə edəcəklər. Hələ də oyunun sonlarında bir qədər ehtiyatlı oynayaq. İrəlidə hələ oyun bu hesabla başa çatarsa 30 dəqiqəlik əlavə vaxt oynanılacaq və əlavə vaxtda da qapılara top vurulmasa 11 metrlik cərimə zərbələri cütün taleyini həll edəcək. Bir daha xatladım ki, bu görüşdə, daha doğrusu bu cütlükdə qalib gələn tərəf UEFA Kubokunun ikinci təsnifat mərhələsini adlayacaq. Həmin təsnifat mərhələsində isə artıq daha güclü rəqiblər var, daha güclü rəqiblərlə qarşılaşa bilərik. 81-ci dəqiqə əsas vaxtın başa çatmasına 9 dəqiqə qalıb görüşün 50-ci dəqiqəsində olimpikli futbolçu Roman Axalkatsinin vurduğu qol hələ ki yeganədir. Tərlan Əhmədov, olimpikin kapitanı, cərimə zərbəsi ilə topu oyuna daxil etdi. Xuçişvilin ötürməsi, ancaq burada olimpikli futbolçulardan heç kim yox idi. Təəssüf, bu epizoddan istifadə etmək olardı. Görüşün bu vaxtlarında vurulacaq daha bir qol olimpiki növbəti mərhələyə daşıyacaq. Bəli, bu oyunda bugün mübarizə yubana bilər, daha da irəli gedə bilər, əlavə vaxt ola bilər və Azərbaycan televiziyası mübarizəni hər anı ilə, hər həyəcanı ilə sona qədər azərkeşlərə, futbol sevərlərə təqdim edəcək. Əlavə vaxt və əgər əlavə vaxtda da hesab dəyişməsə, penaltilər seriyası da Azərbaycan televiziyasında canlı yayımla futbol sevərlərə təqdim edəcək. Futbolun nəbzini Azərbaycan televiziyasında tutun və futbol həyəcanını bizimlə birgə yaşayın, hörmətli tamaşaçılar və
Biz elbette hamımız inanmak istedik ki bugün Azerbaycan futbol severleri növbəti dəfə sevinəcəklər, növbəti dəfə məhələ keçəcəyimizə sevinəcəklər. Hamılıqla biz buna inanırıq, son dəqiqələrdə gol vuracağımıza da inanırıq. Mənə gəlir ki, Əsgər Abdullayev bu dəqiqələrdə bir hücumçunu meydana bıraxsa, yaxşı olar. Olimpikin əvəzici heyətdə, əvəzici skamyada olan futbolçulara diqqət yetirək və belə bir oyuncu var. Bu futbolçu təcrübəsi ilə seçilən Samir Musayevdir. Bu dəqiqələrdə Samir Musayevi niyə də hücuma atmayaq? Ancaq hələ ki buna var, rəqib komandanın sürətli hücumu və diqqətli oynayaq. Osimhen Luka çox gözəl oynadı və bu epizodda rəqib futbolçusuna ax belə səhvlər etmək olmaz. Belə səhvlər buraxmaq olmaz. İndi gördüyünüz kimi Osimhen Luka yaxşı oynadı və ondan sonra onun digər komanda yoldaşı az qala qapımız qarşısında növbəti təhlükəli vəziyyətin yaranmasına şərait yaradacaqdır. Bəli, bütün əsəblər tarıma çəkilib, gərginlik ən son həddə çatıb, görüşün 83-cü dəqiqəsi hər iki tərəf qalib gəlməyə çalışır. Hər iki tərəf UEFA Kubokunun növbəti mərhələsinə vəsqə qazanmağa çalışır. Osimhen Luka indi bir qədər yüngül zədə alıb, ancaq bununla belə mübarizəni davam etdirə biləcək elə bir qorxulu bir şey yoxdur. Hakim bildirir ki, oyundan kənar vəziyyət, səfət mərəsə məhz belə bir qərar qəbul edildi və indi Tərlan Əhmədov cərimə zərbəsi ilə qərar qəbul edildi və indi Tərlan Əhmədov cərimə zərbəsi ilə topu oyuna daxil edəcək. Bu fasilə də olimpik komandası üçün bir qədər düşərli oldu, yaxşı oldu, çünki bu dəqiqələrdə Vojvodina komandasının futbolçuları çox fəallaşmışdılar. Hələ də son dəqiqələr məhz serblərin üstünü ilə keçir. Bax, gördüyünüz kimi, mən elə bir qədər əvvəl də qeyd etdim ki, Macaristanlı hakimin əsas zəif cəhətlərindən biri fərdi mübarizələr zamanı tez-tez cərimə zərbələrinin təyin edilməsi ilə bağlıdır. Bir qədər ehtiyatlı oynayaq. İndi Arif Daşdəmirov Kizito ilə mübarizə aparırdı. Uqandalı futbolçu topu ötürdü, ancaq ötürməsi dəqiq deyildi. Osimhen Luka Alton topu atdı. Kutsişvili ötürməsi. Arif Daşdəmirov topu özündə saxlaya bilmir. Rəqib komandanın futbolçuları yenidən topu ələ keçirirlər. Enduka yenidən yaxşı oynayır. Çoruzi qüvvətli zərbə ilə topu meydandan çıxarır. Bəli, bir də xatladım, bugün Azərbaycanın digər bir komandası, Xəzər Lənkəran komandası da UEFA Kubokunun birinci təsnifat mərhələsində cavab görüşünü keçirəcək. Komandamız səfərdə Poznan şəhərinin Lech klubu ilə qarşılaşacaq. Qeyd edək ki, bu komandalar arasında Bakıda, bax bu, Tofiq Bəhravan Respublika stadionunda keçirilən oyunda indi bu epizodda komandamızın futbolçuları bir-birlərini yaxşı başa düşmədilər. Daha bir fərdi mübarizə, yenə də rəqibin 19 nömrəli oyuncusu Zarko Korac yerdə qaldı və hakim cərimə zərbəsi təyin etdi. Xəzər Lənkəran Tofiq Bəhramovla Respublika stadionunda keçirilən oyunda Lexə 0-1 hesabı ilə məğlub olmuşdu. Əgər Lənkəran komandası ən azı eşəşəyə nail ola bilsəydi, əlbəttə ki, Cənub klubu rəqib komandanın meydançasına daha rahat yollana bilərdi. Top qapımıza vurulur, bəli, çox təəssüf. Çox təəssüf, indi Rauf Mehdiyevin köbut səhvi ucbatından qapımızda gol gördük. Təəssüf. Bu qədər zəhmət çək, 85 dəqiqə yüksək templə oyna, ancaq son dəqiqələrdə doğrudan da qapçımızın köbut səhvindən belə bir top bıraq. İndi Rauf Mehdiyev irəli çıxmamalı idi. Gördüyünüz kimi bu vəziyyətdə heç rəqib futbolçu da qapıya zərbə endirənə oxşamırdı. Rauf Mehdiyev yerində olsaydı yəqin ki top qapımızdan keçməyəcəkdi. Azərbaycan klublarının zəif cəhəti yenə də özünü göstərir. Son dəqiqələrə qədər mübarizə apara bilməmək cəhəti bu oyunda da özünü göstərir və gördüyünüz kimi görüşün 85-ci dəqiqəsində olimpik komandası öz qapısında gol gördü.
Teessüf. Igor Duric. Müdafiəçi, hücuma qoşulmuş müdafiəçi. Bəlkə də heç özü də fikirləşmirdi ki, bu epizodda topu qapıya vuracaq. Ancaq qapıçımız onun üçün belə bir fürsəti yaşatdı. Bəli, görüşün 86-cı dəqiqəsində Vojvodinanın 24 nömrəli oyunçusu Igor Duric, hücuma qoşulmuş müdafiəçi, topu qapımıza vurdu. Həmin reportajın əvvəlində də qeyd etmişdim ki, heç cürə Olimpik komandası bu görüşdə qapısından qol buraxmamalıdır. Çünki indi növbəti mərhələyə çıxmaq üçün bizə artıq 3 qol lazımdır. Və Vojvodina komandası son dəqiqələrdə daha bir dəyişiklik edir. Artıq onlar üçün işin əsas hissəsi görülüb, indi 12 dəyişikliyinə əl atmaq olar. 10 nömrəli oyunçu Vladimir Buaç meydanı tərk edir. Onun əvəzinə 18 nömrəli futbolçu Vladan Pavlovic meydançaya daxil oldu. Xuçişvili rəqiblə mübarizə apardı. Bəli, əgər komandamızın futbolçuları gol vurduqdan sonra əllərinə düşən imkanları dəyərləndirə bilsəydilər, 2 epizodda komandamız gol vura bilərdi. Həmin toplar vurulsaydı, indi heç bu qolun da acısını çəkməyəcəkdik, çünki 3-1 hesabı da Olimpiki növbəti mərhələ üçün qane edirdi. Ancaq həmin epizodlardan istifadə olunmadı. Vojvodina komandasının qapıçısı George Babalş ekranlarınıza gəlir. Olimpik komandasında, heyətində dəyişiklik ediləcək. Samir Musayevi niyə bir qədər əvvəl meydançaya buraxmadı Əsgər Abdullayev, mən bunu anlamadım. Çünki məhz Roman Axalkatsinin oyundan çıxmasından sonra Olimpikin hücum xəttində fəallığı bir qədər azaldı və həmin dəqiqələrdə Samir Musayevin oyuna daxil olmasına ehtiyac var idi. Vojvodina komandasının növbəti təhlükəli hücumunu izləyirik. İndi futbolçu meydançada yerdə qaldı, qapımıza daha bir top vurula bilər, ehtiyatlı olmalıyıq. Ən azı heç-heçəyə nail olaq ki, heç olmasa UEFA reytingində bu bizim xeyrimizə olsun. Hər komandadan hər yer bir futbolçu indi yerdə qalıb, həkimlər həm Olimpikin, həm də Vojvodina komandasının futbolçularına tibbi yardım göstərəcəklər. Serbiyalı azarkeşlər, paytaxtımıza gələn Vojvodina komandasının azarkeşləri indi sevinç içindədirlər. Stadionun bizə əks olan tribunasında onların sevinç görüntülərini yerli azarkeşlər də izləyir artıq. Azərbaycanlı futbol sevərlərin çoxu stadionu tərk etməkdədir. Bu da təbiidir, çünki Olimpik komandası bugünkü oyunda istədiyi nəticəni qazanmağa çox yaxın olduğu bir vaxtda qapıçımızın köbut səhvi ucbatından bir qol buraxdı. Bəli, Samir Musayev artıq oyundadır, ancaq onun oyuna girməsi bizə nə dərəcədə xeyir gətirəcək? Bunu yəqin ki, heç kim anlamır. Dördüncü hakim oyunun əsas vaxtına 3 dəqiqə əlavə edir. Mikhail Kutsişvili nəvəz etdi Samir Musayev. Görüşün 90-cı dəqiqəsində artıq əlavə olunmuş dəqiqələr gedir. Bəli, əgər möcüzə baş verməsə Olimpik komandası Avrokuboklarla vidalaşır. Hər halda istənilən nəticəyə baxmayaraq komandanın Avrokuboklarda debüt etdiyini də xatırlatmaq yerinə düşür. Olimpik komandası tarixində ilk dəfə olaraq 1996-cı ildə yaradılıb bu klub və tarixində ilk dəfə olaraq bu mövsüm Azərbaycan çempionatının gümüş medallarını qazanaraq UEFA kubokunda iştirak etmək hüququ qazandı. Rəqibi də o qədər güclü, o qədər təhlükəli komanda deyildi, ancaq ən azı bir məqama fikir verək ki, Vojvodina komandası Avropanın futbol ölkələrindən birinin komandasıdır. Yəni, Serbiya, bütün dünyaya futbolçu ixrac edən Serbiya ölkəsini təmsil edən bir komandadır. Ona görə də məhz bu amili nəzərə alaraq Olimpikin UEFA kubokunda mübarizəsini də
qiymətsiz buraxmaq olmaz. Hər halda əllərindən gələni etdilər bugünkü oyunda futbolçularımız ki, rəqib komandanı məğlub etsinlər. Qələbəyə də çox yaxın idik. Ancaq elə peşəkarlıq da, ustalıq da həmişə son dəqiqələrə qədər belə vacib məqamlarda özünü göstərir. Görünür, bugünkü oyunda Vojvodina komandası ustalıq baxımından, peşəkarlıq baxımından bizdən bir qədər üstün idi. Və məhz bu səbəbdən də görüşdə özü üçün istənilən nəticəni qazanır. Respublika stadionunda artıq yeni tablo quraşdırılıb. Ancaq bugün hələ ki bu tablo işləmir, müəyyən texniki problemlər qalıb ki, onların da həll edilməsi müəyyən qədər vaxt aparacaq və yəqin ki, artıq həm Azərbaycan çempionatlarının oyunlarında, eyni zamanda milli komandamızın gələcək Avropa çempionatının seçmə mərhələsindəki oyunlarında biz tablonu işlək vəziyyətdə görə biləcəyik. Və dedim ki, bu tablo çox yüksək səviyyəli bir tablodur. Cənubi Koreyadan gətirilib və bu tabloda eyni zamanda oyun zamanı, oyunun bütün məqamlarını da tabloda canlı yayımda izləmək olacaq. Və qeyd edim ki, Azərbaycan milli komandası artıq sentyabr ayından dünya çempionatının seçmə mərhələsində mübarizəyə başlayacaq və komandamızın ilk rəqibi Liechtenstein futbolçuları, Bakıdakı ilk rəqibi Liechtenstein futbolçuları olacaqlar. Həmin görüş sentyabrda keçiriləcək. Olimpik komandası cərimə zərbəsini yerinə yetirdi, bəlkə də bu komandamızın görüşdə sonuncu, bəli, sonuncu da oldu, yerinə yetirdi, cərimə zərbəsidir, görüş başa çatır. Macaristanlı hakim Şander Sabo, Olimpik və Vojvodina komandaları arasında keçirilən oyunun başa çatdığını bildirdi. Bugünkü görüşdə komandalar bərabərə qaldılar, 1-1 və bu nəticə Olimpik komandasına sərf etmirdi. Bu nəticə Vojvodina komandasına sərf etdi. Hazırda həmin komandanın, futbolçularının və məşqçilər heyətinin sevinç anlarını görürsünüz. Onlar UEFA Kubokunun ilkin təsnifat mərhələsində növbəti mərhələyə adlamağa müvəffəq oldular. Görüşdə vurulan qolları bir daha ekranınıza gətiririk. Görüşün 50-ci dəqiqəsində Bəşir Müqəddinin gözəl ötürməsindən sonra Roman Axalkatsi qolçuluq bacarığını nümayiş etdirdi və hesabı açdı. Və gördüyünüz kimi görüşün 86-cı dəqiqəsində Rauf Mehdiyev irəli çıxdı, heç bir ehtiyac olmadan irəli çıxdı, kobud səhvə yol verdi və bundan istifadə edən rəqibin 24 nömrəli oyuncusu Igor Djuric topu qapımızdan keçirdi. Və beləliklə, Olimpik Vojvodina komandalar arasında görüş bir-bir hesabı ilə başa çatır. Hörmətli tamaşaçılar, biz də sizinlə sağollaşırdıq. Azərbaycan televiziyasında Olimpik Vojvodina qarşılaşmasına canlı yayımla baxdınız. Reportajın rejissoru Fuad Ağmalıyev oyunu şərh edirdi Rəşad Rafiqoğlu. Sağ olun, gələn görüşlərə dək.